Xalq artistləri Emin Ağalarov və Aygün Kazımovanın bir araya gəlməsi sosial media və şou-biznes gündəmində böyük maraq doğurub. Müsavat.com xəbər verir ki, Aygün Kazımova Emin Ağalarovun rəhbərlik etdiyi Seabrazi istirahət mərkəzində təşkil olunan yeni il tədbirində səhnə alıb. Pop kraliçanın ifası gecəyə xüsusi rəng qatıb və tədbir iştirakçıları tərəfindən coşqu ilə qarşılanıb. Tədbir çərçivəsində Emin Ağalarov və Aygün Kazımovanın səmimi görüşündən lentə alınan kadrlarda yayılıb. Görüntülərdə sənətçilərin mehriban ünsiyyəti, bir-birinə göstərdikləri isti münasibət diqqət çəkib. Qısa zamanda sosial şəbəkələrdə yayılan bu kadrlar izləyicilər tərəfindən maraqla qarşılanıb və geniş müzakirələrə səbəb olub.